Salam, əziz kanal izləyiciləri. Bu gün 7 aprel 2024-cü il 9-cu siniflərinin buraxılış imtahanının riyazi suallarını analiz edirik. Aşağıq 61-ci sualdan. O, X oxuna nəzərən m(-3, 5) nöqtəsinə simmetrik olan nöqtənin koordinatlarını tapın. X oxuna nəzərən simmetriyada x-i olduğu kimi qalır y oxsinə dəyişir -3, -5. Doğru cavab e bəndidir. 62. Qarşılıqlı sadə olan a/5 və b ədədlərinin əkobu 420-dir. Bilməliyik ki, qarşılıqlı sadə ədədlərin əkobu onların hasilinə bərabərdir. Demək ki, a/5 * b 420-dir. Və bizə verilib ab / 7b bərabərdir 450-yə. Və bizdən b-ni tapmamızı istəyir. Birinci ifadəni vuratsaq, mötəzəni ab + 5b = 420 və tərəf-tərəfə çıxsaq, ab-lər getsə, 7b-dən 5b çıxsaq 2b, 450-dən də 420 çıxsaq 30. b eliyəcək 15 b-bəndi. 63 AOB açıq bucaqdır aOC CO və DOE bu üç bucaqları bərabərdir. Deməli açıq bucaq 3 bərabər C bölünüb hər biri olur 60 dərəcə. Doğru cavab B bəndidir. Sonra 64. Koordinat müstəvisində ABCD kvadratının A(-2,3), B(4,3), C(4,-3) təpələri verilmişdir. D təpə nöqtəsinin koordinatlarını isteyir bunu çox sadə paralel köçürmə ilə işlədə bilərik. Necə? A, B, C, D şəkləsək, A -2 3-dür, B 4 3-dür, C 4 -3-dür və bizdən D-ni istəyir. E, deməli, paralel kvadratın qarşı tərəfləri paralel olduğuna görə, B-dən C-yə dəyişim necədirsə, A-dan da D-yə dəyişim eyni olmalıdır. Yəni b-nin x-ı ilə d-nin x-ı eynidir. Deməli a-nın x-i ilə d-nin x-ı eynidir, yəni -2-dir. Y-inə baxsaq 3 olub -3, yəni 6 vahid azalıb. 3-dən 6 çıxanda eliyəcək -3. Olacaq mərfi -2, mərfi -3, doğru cavab c bəndidir. Gəldik 65-ci sual. Çoxluqların birləşməsini soruşur. Deməli birləşmədə hər bir element iştirak etməli. 1, 2, 3, 4 var burda, 4. 5, 6 yoxdur, 7, 8 var burda, 9 da burda var. Deməli 1-dən 9-a qədər ədədlər, amma da 6 yoxdur. Doğru cavab B bəndidir. 66 8 saatda 480 kilometr yol gedən kater Ammi sürətlə 6 saatda neçə kilometr yol gedər? Sadəcə tənasüfləşliyin. E, burdan da 8 saatda 480sa 6 saat xdır. 8 480 olması üçün 60 dəfə artıb. Deməli 6-nı da 60 dəfə artırıq. Eləyir 360 y bəndi. Davam eləyirəm. Tənliyi həll eləyəndə 1002x-ı sağa, mini 100 sola keçsəm 2002-dən 1000 çıxanda eləyir 1002 = 1002x-a. X, x də eliyəcək 1, doğru cavab D bəndidir. Aha, bizə belə bir şəkil verib, deyir M və E parçaları O nöqtəsində kəsişərək yarıya bölünülər. Şəkil biraz burda aydın deyil. Gəlin yenidən çəkək şəkli. Deməli, bizə belə bir şəkil verilir. Bu nöqtə E, bura M bura F və bura N-dir. Burada da O nöqtəsi var. Deyir, MN və EF parçaları O nöqtəsini kəsişdirib yarıya bölünür. Və MN-i verib 9, MN-i verib 16. MN 16-dır bütün. Yarıya bölünəndə 8-8 eliyəcək. EF fondur. Y-dən e F-ə qədər 10-dur. Yarıya bölünəndə olacaq 5-5 və məndən NOF-in perimetri istir, yəni bu üçbucağın perimetri. Bu iki üçbucaq e, bir-birinə konqruentdir. Hansı əlamətlə? İki tərəf və onlar arasındakı bucağa görə. Çünki burada 5 var, soldakı üçbucaqda, sağda da 5 var. 8 var, burada da 8 var. Qarşılıq bucaqlar da bərabərdir. Tərəf, bucaq, tərəf əlamətinə görə bu iki üçbucaq konqruentdir. Onda üçüncü tərəflər də eyni olmalıdır. 9 və NOF-in perimetri olacaq 5 + 8 + 9. Bu da eləyəcək 22, doğru cavab A bəndidir. Davam edirəm. Kəsri ixtisar eləyəndə 3 - x-la 4 x - 4 da dörd x - 3 bir-birinin əksi olan ifadələrdir. Onları ixtisar eləyəndə qarşıda mənfi olur. -4/3 Tam elirəm 70-ci suala. Kitab, dəftər və qələmin birlikdə qiyməti 16 manatdır. Deməli kitabın qiyməti, dəftərin və qələmin heç birinin qiymətini bilmirik, amma birlikdə 16 manat olduğunu bilirik. Hər birinin qiyməti 2 manat, 2 manat bahalaşdı. Təsəvvür edin, kitabın qiymətinə də 2 manat artım olur, dəftərlərin qiymətinə də və qələmin qiymətinə də. Ümumi qiymətdə 6 manat fərq eləyir. 16 manat idi əvvəl, indi 6 manat artır eləyir 22 manat. Doğru cavab C bəndidir. 20dən 17-ni kəsrli faizlə ifadə edin. Faizə çevirmək üçün sadəcə məxrəci 100-ə gətirmək lazımdır. 20-ni 5-ə vursaq 100 eləyir. 17-ni də 5-ə vururuq, eləyir 85. Bu da ədədin 85%-dir. Doğru cavab C bəndidir. İki kitabın qiyməti 78 manatdır. Kitablardan biri o birindən 5 dəfə bahadır. Deməli birinin qiyməti x isə digəri 5x-dır və cəm 78-dir. 6x 78-dirsə, x, 78 x eliyəcək 13. Ucuz kitab istəyir 13 manat. D bəndidir. 73. İki ardıcıl tam ədədin hasili bunlardan sonra gələn iki ardıcıl tam ədədin hasilindən 34 faiz kiçikdir. Gəlin belə eləyək, ardıcıl tam ədədlərin bir olsun x tijar olacaq x+1. Bunların dəyər hasili bunlardan sonra gələn ikisinin, yəni x+2 və x+3-ün hasilinin hasilin 34-dən 34 kiçikdir. Yəni bu azdır, sağ tərəf çoxdur. Əgər sağ tərəf çoxdusa, deməli biz azın üstünə gəliyor 34dur. Və bunu vazaq. 34 + x xvurdu x kvadrat + x, x = bir. Burada vurubaçaq x kvadrat + x-i çavurdu 3x dəgələyək x / 6. X kvadratları ətətdən islah eləcəyi 34 / x = 5x / 6-ya. Burdan da 4x eləyir 28, x də eliyəcək 7. Bu ədədlərdən ən kiçiyi elə xdır, x, x isdir, yəni 7-ni. Doğru cavab D bəndidir. 74-cü sual. E, Diqqət eləsək sürətdə və məxrəcdə müxtəsər vuruq düşürü var. 53 - 13 vur 53 + 13. Məxrəcdə də 40 - 26 = 40 + 26 * 66 * 56. Yuxarıda olacaq 53-13 = 40 * 66. Burada da 40-26 = 14 * 66 + 66 vur 56. Məxrəcdən 66-nı ortaq vuruq çıxartsaq 14 + 56 sürəti is olduğu kimi saxlasaq, 66-lar ixtisar getsə, 40 bölək 70, o da eləyəcək 7-də 4. Doğru cavab E bəndidir. 75-ci sual. Modulda -2, burdan çıxır 2. Modulda -3, çıxır 3, üstə gələcək. -1 isə 7 eləyir. -1 o da olur çıx, -1 vuraq. Modulda -2-dən çıxır 2, çıx, -2. İndi bu elə 0, 0 vuranda evmilikdə bu da 0 olur, qalır 6. D bəndidir. 76. Aha, 76-da deyicə parametrin hansı qiymətində bərabərsizin həllər çoxluğu mənfi 4-dən müsbət sonsluqdadır? Əvvəlcə həll eləyək. Deməli 2-ni vuraq e, hər tərəfə. Mənfi -a çıx, -3x kiçik olur -2-dən. Və biz tənlik bərabərsizliyi həll edəndə x-ı tapmaqdır məqsədimiz. Bunun üçün x-ı burada saxlayırıq. Mənfi -3x < 0 olur. A sağ tərəfə müsbət keçir, a - 2. Və x-in əmsalı mənfi olduğuna görə böləndə istiqamət dəyişir. a - 2 / -3. Və bu bərabərsliyin həlli, əgər -4-də müsbət sonuçluğadsa, deməli bu aldığımız kəsrin qiyməti necədir? -4-dür. Yəni a - 2 / -3-ü -4-ə bərabər eləyirik a-sı 2 eləyir, 12, a-d eləyir 14, bu qədər. Sonra gəldik 77. Kvadratik funksiyanın qrafikinə əsasən a dəyəri, b dəyəri 3 c əmsalını istəyir. Sadəcə qrafikin x və y oxu ilə kəsişmə nöqtələrindən istifadə etmək lazımdır. X oxu ilə kəsişdikdə y 0 olur. Yəni biz 0-dır. Y oxu ilə kəsişdikdə isə x 0 olur. 0 1-dir gətirək yerinə yazaq. X-a 0 yazsaq, y-ə nə yazmalıyıq? 1. O nə olar? 1 = 0 + 0 + c. Yəni c eliyəcək 1. İndi x-a 1 yazanda y-ə 0, yəni indi bu nöqtələri nəzərə alırıq. Burda olacaq 0 = a * 1-in kvadratının vuranda + b + c dəyin yerinə burada 1 yazsaq a/b + 1/0 a/b = -1. Və indi gətirək nəzərə alaq a/b + 3c-ni tapaq. a/b-nin yerinə yazırıq -1 + 3v c-yə nə yazırıq? 1. Bir. -1-in üstə 3 gələndə deyilir 2. Doğru cavab 2. Gəldik 78-ə. Yolun 16.9 km-si təmir olunduqdan sonra 77 km təmir olunmamış qaldı yolunu tapın. 16-da 9 hissə səmir olunubsa, təmirl olunmamış hissə 16-da 7-dir. 16-da 7 hissəsi 77-yə uyğundur. Deməli 16-da 7 hissəsi 77 olan ədədi tapmalıyıq. Hissəyə görə ədəd tapmaq üçün bölmək lazımdır. Bölürlüyün 16-da 7-yə 77-nin də vuruluq 7 də 16-ya. Bular da ixtisar gedir 11, 11-i 16-ya vuranda əhcə 176 km. Doğrudan 176. Və gəldik 9-cu sual, 79-cu sual. 9^1/2. 9^1/2 o deməkdir ki, kök altında 9. Yadaki belə yaza bilərik. 9^3 kvadratı yazaq üstü 1/2. Səgələ 0.25 də 0, mənfidir. 0.25 4-də 1dir. 4-də 1 üstü mənfidir. 32 2 üstü 5 deməkdir, üstü 0.6. Deməli, burada vurulur üstlər bir-birinə, 2-lər ixtisar gedir, 3, 4-də 1 mənti üstü -1, mənfi üst onu tərs çevirir olur 4. Üstə gəl 5-i 0.6-ya vuranda 2 üstü 3. 2 üstü 3 edir 8. Sinə 4-cü əllik 12, 12-nin üstünə də 3 gəlirik 15. 80 ölçüləriz, 6 8 10 olan düzbucaqlı polipedinin əzminisidir hallip etdin həcmi 6 * 8 vurulur, o da eləyəcək 480. Sonra 81-ci sual. Mərkəzi O nöqtəsində olan çevrədə ABO 30 dərəcədir bu bucaq, ACO 24 dərəcədir. BAC-ni istəyir. İndi nəyin edirik burada? E, Deməli, burdan bu e, elə bil ki, kəsəni uzatsaq, yəni diametri olsa Burə 30 dərəcədirsə, qarşısındakı bu gövsü olacaq 60 dərəcə. Sonra bunu da burdan uzatsaq, bura 24 dərəcədirsə, qarşısındakı gövsü olacaq 48 dərəcə. 48, 60, toplam qobelə şarləyim. Baxın, bu sarı ilə şarlədiyim yer, bax bura, toplam olacaq 108. Əgər ora 108sə, mərkəzi bucaq da 108-dir mərkəzi bucaq. Yəni baxın burada 108-dir. Çünki baxın bu göv 108-dir. Buna 108-sə qarşıdakı bu da 108 dərəcədir. Bizdən də BAC-ni istəyir. İndi baxın bu 108-sə qarşıdakı göv 108-dir. BAC də gövsün yarısıdır, yəni 54 dərəcədir. Doğru cavab 54 dərəcə. Və gəldik hər tələb olunanlara. Şirkətin mühasibəsi Şində çalışan işçilərdə namiq müəyyən saat gündüz vaxtı, qurban isə müəyyən saat gecə vaxtı növbədə dayanır. E, namiq namiq hər saata 30 manat, qurban səhər saata 45 manat qazanır. Bu iki işçi biz qazinin mülkiyyətində 14 saat növbədə qaldıqlarına görə cəmi 510 manat tələb edirlər. Namiq gün ərzində neçə saat növbədə dayanır? Məsələn, tənliklər sistemini yazmaqla ə, həll edəndir. Gəlin yazaq.